Assalamu alaikum, aziz qarindoshlar. Anglayotganingizlar Zordun Sabirning Archa Yaprighi nomli povestlar to'plamining davomi. 3-oyning 20-sidan keyin Turpan yezilarida bolalar yalang oyoq, ayollar ko'ynakchan bo'lib olib, tong saharda to'piliq tor ko'chalarga suv chechishdi. Karizdan iqib chiqqan suzuk suv bo'yida ularning chilaklari bir-biriga urilib daranglashdi. Kulki chaqchaqlari üzülmeydi. Səhərdə su boyu bu yezi üçün avat cay. Zəribə əpkişini mörüsüge silib, suğu manganda öy-öydün çıqqan ayallar onunğa yıqınçılıq büldürüb salam qilişdi. Keçicə uxlamay, malaydak işligən ayal hazır munu topuluq tar koçuda özünü əşəmətlik quranın xocayını hesablab məğrur, kerilib mağmaqda. Lekin u xulum xoşunlar aldıda məhəllə boyuca ən katta hesablanğan Quranın xocayını hikərləgini namayən qılavatqan bolsumu, uyuqsuz közlərdiki harğıllıq və xorulnışını yoşuruşqı iladisiz idi. Gəpnin rastını etqanda, tərsa və səbra yerinin bir dəm bolsumu közüdün neri buluş üçünla harğınıqı qarmay soğı çıqqan idi. Onunğa hürmet bildirgiçiler tərəp-tərəpdən sözləb ketişdi. Əkelsilər, Zərib xanaylar, qançılık su bolsumu bizgi quyub bərsilərə? Zərib xan, işküş bolsa, oytlı dəb qoysla bolmaz mıdi? Rusul bəgni nemigi şünçü ayayla? Xizmət salsılımı yarışıdı, nemigi can qiynayla? Bu sözlər onun qururunu aşırış ornığa oğısını qayıntatdı. Çünki o, barğansıra eşivatqan döltü bilən köpeyvatqan pulıdın bizar bolmaqda. Bunu əşəmətlik katlı quradın zeyrikməkdə idi. Onun üçün yoxsul çağları, köngüllük çağlar idi. Bundan bir neçə yıl burun balıları texi kiçik, rusulmu yuvaş, yumşaq, əmgəkcan deyxan idi. Ular ətigəlliki dügülək cozu ətrapıda ulturuşub, qıngır-mıngır iştaha bilən zağrı yəb, qarı çay içib, naşdı qılşatdı. Kəşnimu ot yaş çanab tügüb tamaq, ya ki süpörsi qılatdı və huzurlunub qızalınatdı. Qızadın kiyin etizda, ya ki məhəllədə körgəllərini bir-birgə etişatdı. Balıları palazlarını kötürüb su buyuğa uxlaşqı mağatdı. Zəribə bolsa, üzüm barını astırı ki, su çıçılğan daq yerdə oltırıb elib, işləb barğan rusulunu yəlpib oltırıb, cimcid, qaranqılıq içidə muhabbət və xoşallıq bilən bilinməyi ötüb kətkən yaşlığını əsləydi. Yoxsul üçün bunundunmı artıq dəxit bolamdı hə? Hazırcı, onlar bay, bankıda, sanduqda pılıcıq, Öy bisat degen Zərib xanının arzu qılğından neçə həssə eşib getgən. Lekin bu baylıq hesabığa onun köyümcan, işcan eri özgərməkdə. O hazır Zərib xanını muhabbət və ailə igisi hesablamaydı. O nələrdindu ya ki xoşal ya ki xapa qaytıdı da kiyimlərini ayalığı yaşküzüdü. Hətta putunu yuğuzudu. Min bir cəpada dəmləb gəlgən çeyini birlə sümürüb qoyub, Nimandaq bəttan bir nimə bu? Dəb vaqirəb şalaqqıdı çaçıdı. Giləm üstüdə ondı yetivilib qıza buyuruydu də, Zərib xan bir qolunu un qılıb yürüb tamaq təyərləğanda xulub aldı. Asta nuqub, aş pişdi, desə yavayı hayvan balısıda küçüb oyğunub ayalığı alıydı. Aldığı kəlgən tamaqını titib biqib, qolunun kəyni bilən sürüb qoyub, yenə başqı tamaq buyuruydu. Zərib xan iladisiz onun dili tartqan tamığıqa tutuş qılıdı. Ətigəlliki bəzidə Rusul bəg ayalığa bir həbdilik tapşırımı berdi. Ya ki nəxbol, yeni kiyim, qaçandor öz tıxıb qoyğan piçiqi, ya ki bir nimisini tələb qılıdı. Zərib xan dərhal tək qılalmısa, til ahanət ya ki tayaq qalıdı. Balısı onun erini qoydək mömin, adəmdək, Adamdan bağlaqdı bir qılğan işdək yaman xuyu bar, səbra xocayınğa aylandırıb qoydu. Tova, adamlar muşu adam buzuduğan pul digən bir nimigə nimancı amıraq gintan,
İnsan üçün 20 tüp tək, 5 tüp çücəm, 5 mo yerdə buğday, şünçilik qonaq, 1 mo yerdə köktat bolsul boldu o. Nimişqa bütün pulnın həmmisini, mal dünyanın həmmisini özünün qılvilşiga təmşildigandı bu xəq. Cüsəy, yisilək mantısı, ya ki su pörsi əcəb mi təmliqo? Nimişqa yəni şünçü mülayim çıraylıq qoylarını yalmab yütüşünü əvzəl bilidigandı bu xəq. İnsan deyən dünyada yaxşıraq gün görməz dəb həmmə yamallıqını qıladığan bir nimikən. Nimiş kimi kalıqa ya ki, işəkki oxşaş qına əccan yaralmıdıq gintan? Zərib xan, erinin xuy pəylidin bizar bolğan külləri insan toğırsı da mülahisi yürgüzüb yuqur qılani oylaydı. Hey Zəribə, közlürün nimancı olturuşub kətdi, məyərgə kəlginə bir gəp anladım. Dedi Zərib xanının dosti, savaqdışı, Əsəlxan isimlik domulaq cuvan onun yeniği çakırıb. Zərib əb kişini bir qızğı bərdi də, özü süzük su üstüdeki doğu şəkillik təbi əgmini dəssəb, dostunun yeniği berib, ətrən üzmə dərxi astıda zonzaydı. Desem demisem, kündü şansını azapla avatıdıq o, hə? Nimi davatıdıqan sən, Əsəlxan? Tixi uxumudun mu? Rusulunun bazardın öy tutualığını rasmikən, Əsəlxan? Rasgən, Zərib, şünki azabını qandaq mı işçinge sınırıb yürüdüğən sən? Hökumətkə etqin. Yaq, Əsəlxan, bu gəbni eğizgi alma. Zərib, üncüdək tökülüvatqan yaşlarını alqını bilən ertib durub, titirəb durğan ləvlərini təsti midirildib dostuqı yalvardı. Bu dərdini mənli tartıb arılışıb gedək. Rusulni balağı qoymaylı. Ballarım ba, insab qılar, bir güne yaman yoldun yanar. Andaq bolsa, həmdil atamı pürtüb qoysan çö. Yaq, yaq, atam uxsu Rusulga hükümətdən müqatıq tənbih beridu. Zərib, dumulaq dostunun yistaşlıqdan tökülgən köz yaşlarını öz köz yaşlığı bilən arlaşdırıb, dostunun köz yeşini yipək yağlıq bilən sürtdi. Əsəlxan dostunun öz vaxtıda bütün yurtnun közü düşkən, güzəllikdə bu ətrapda dan çıxırğan çırayğa sınçılab qardı. Yuğan, çıraylıq xuma közləri, quyuq, inçiki qoruqlar arısda xirəlişib turubdu. Onun çıraylıq burnunu yemirlib turduğan nipiz ləvləri ni hesabqa almağanda güzəllikdən bərgüdək heç nimiz qalmıqan. Yumulaq yüzüdeki kişini cəlib qıladığan qızğuş cula, közlərini bostandək orab durduğan uzun qayrımı kirpiklər, teqimidən aşıdığan qapqara tom örümü çaş, tal çıvıqdək zılva qamət. Qız, güzəlliginin bu alamətləri qini? Qaysi sekri köş bu nərsilərini yoxdu ətgən? Muhabbət cüşqulluğu mu? Ya ki, hər günü ğəmğüsü bilən ötüdüğən hayat yolu mu? Ya ki, bolmasa, vicdan ar numusunun işçidin örtüşü mü? Niman çıqaraysan, Əsəl. Qızlar deyən muhabbət üçün həmmi nimisini qurban qılışqı yaralğan xəkən, tügüde həmmini aşı Rusul üçün sərib qılıb boldum. Əmdi birlə ısıq cinim qaldı. Onun mu ayıb oltarqıdək yerimi qanmıdı? Zərib xan üçün yığa aram xoşallıq bulub tuyuldu. Çünki dostunun yenidə yığlaş, könülünü qəş qıladığan əski xiyallardan bir dəm bolsumu qutuluş, könül yarısını bir dəm bolsumu untuş deyən söz əməsmi? Onlar cim bulub qilişdi. Əsəl xanının nemilərini oylıqalığı mühim əməs. Oquqıcılar Zərib xanının nemişqa Rusulğu şünçə beğir baqıdğalığını bilişki qızqıdı. 1955-ci yazlığı Zərib Xoşni yezinin güzel kızı 7-ci sınıfını tügetti. Sekhnide nakşı etkan bu 15-16 yaşlı kızının avazı bilen üstündeki kızıqqallar köp boldu. Zərib xanının tul anısı kızının dankı bilen bir dilla ətivarlıq ayal bulup kaldı. Astana, Qarğuca, singimlerden mumay bilen tukkan sürüştürdüğallar çıxdı. Rayonunun yasancuq tolu xotun aladığan katibimu hükümetten berildiğan yardan pulni özü əkilib berdiğan bulup kaldı.
Bir kuni yezilik hukumat başlığı elçi bulup kirdi de. Oy, au kızni rayonnun katibigi bermey, xanğa beratdin mu? Bersina, dep vaqirdi momayga. Uning bersang, pul üstide iğnaysan. Katib büvek bal iken, bizge pulu bolmusu mu? İnsafı bar layık lazım idi. Dedi momay yezilik hukumat başlığı yelinip. İnsaf? İnsafsız ne hükümetki katıp kılattı mı? Ne cigap bu? Mumay dudukuldu. Ve ahire razı buldu. Zaripa bu haberini anlap Muşu Hasalhan'ın boynuna kirasilip yığıldı. Canım dostum, anamı et. Mine onun gıber misin? Katıpının könlü kara. Mihriban Mumay kızlarının köz yeşidin eridi. Şu yili bir günü Zaripxan, Turpan, Döngmünda iki işe katkan bir yupuqlı qaruğı düşüp, öyge qaytdi. Arvikeş, burtu yumşaq, qaş kırpigi koyuq, inçke, egiz boy, toxtumay tamaki çekidigan yigit idi. Arvigi tüşü olgan, yani bir çoğkan, onunğa çaq-çaq kıldı. İşekni çu desen çu, nimanca astıman sen? Kız çokkallar bilen uzakrağ bile bulu olay davatam sen ya. Yigit kızardı ve eşeklerini kamçıladı. Nimanda lakıllarga heydeysin oy. Kız çokkallarını kaçıray dem sen ya. Oy, kızırıp tamakılı tartıdığan bir nimuğu bu. Yigit mi sendek bulamdı? Kutunun var mı ya? Yigit tekimi kızardı. Ayal kakaklap küldü. Tek hiç kutun alalmadın mı? Pulun bolmagan bilen çırayın barken, netçigi kırdan, mörgine oy. Yigirim tütke. Nemiş kıtıraysan, birsige aş kokşumam sen, sakılı bir bağ cüseydek boptu, yani numus. Kargına bu kızın çıraylıklığını, tikilip karsan çö, katısı igiz kepişkiyse, bolmasa, vay vuy. Nemi bolla ayla? Yigit hapı bulup, tekimu kızardı. Aylağını tapalma yürgen okşumam sen, avalmanı mundak çıraylıkını tap, aylağın şu çağda hə deydu. Tohta, mən şu olay, pul alam sen, almısan rəhmətki razı bol. Xudayım, bunu kızdak bir güzel kızına ata kılsın. Amin. Ayal şoxluq bilen dua kılıp hoşlaştı. Zaripa bayqı yigittek kızardı. Ular üntünsiz kitvatkanda harva tuyuqsuzlu örüldü. Palaket mu bazıda bəxt keltirdikən. Kız bilen yigit bir karızgı yıkıldı. Kızının beşi bir nersige qattıq tigip közü qarangılaştı. Bir çağda esige kelip qarsa, küçüğü da yigit yetipdü. Xuddi böşükte yatkan bu vaqtak közünü yumup, küçüğü de yatkan yigitni kız küş bilen itterdi. Lekin yigit tatırıp ketken beşidin çıkan kan kızının köynigini bulgıgan idi. Kız yigitni yöledi. Yigit testa oşığı keldi. O kızının nazik kollarını tayınıp, arallı turdu da kurgan levlerini midirildi. Rahmet Zaripa, dedi. Ular yeni harvada cimmin işti. Ahri kız sordu. Minin ismimni nədin bildiniz? Sahnidin. Kaçan? Siz sahnige birinci qetim çıkan künü. Kız ahiri özge yöşürün aşık bulup yürgen yigitini tapdı. Rayun katibinin yüz abroyi pul dünyasını kırmay, yoksul yigit bilen toy kıldı. Eni şu yigit muşu Rusul idi. Rusul bilen tunuşkan künü Zaripa dosti Hasalhan'nın boynunu kucaklap, ünçidek yaşlarını akkızgan ve bəxitlik avazı bilen piçirlap turup, ''Tova, tərəp ballı hə?'' degen idi. Saddı kız uçağda aşu sap köngül yigit qeyriş aldıdı mağa vapasızlık kılıdu digenni xiyalığı keltürgen midi? Şundaq palaket işçi de bəxit bolğunuğu oxşaş bəxit işçi de mu palaket bolu digen. Bu iki nersini kim arlaştır ve digen tan? Şundaq qatar uşqan turna mu? İgiz turgan munar mu? Yok barığa karmay, köngül bergen guna mu? Zarip Han'nın şok oğlu Saydullah, akşam dadısının ülpetlerden ügünü algan bu beytini nakş kılıp eğitip öyden çıkıp geldi.
ва анасыга. Атам килет, килет деп, һәммине сүртүкай кылгылы турды ана, диде. Зариб хан Русулның зәһәрлек тилене тизрак аңлаш өчен өйге карап алдырап маңды. У ойлыгы киргәндә Русул 2-нче кабатның пишайвында кулларын гырадып, хәзерле итилдиган хураздак турылып тик туратты. Нәге юқалдың? Суғы бардым. Төмір сандықның килеті нәді? Башқы бірсігі бәрген чығыңыз? Неме? Неме деп жөйліп атсан? Русул дудықылды. Шу чағда Сәлиме Русулның еңі чапынны көтіріп чықты. Ата, килетлері мұны чапанның янчығыды кәңгі? Русул қызының қолыдың чапанны юлып алды да айлыға вақырды. Маң, еңі аяқ! Kiyilmigen köynek tayarla. Nemige qarap tursan? Bugün 6 adam kelip tekke oğut berdi. Ate ular pomidorni küşleydi. Dadam sorsa, Rusulning ağinlari desangla boldi. Meni sorsa, aşağıga kaptar mayığı yıqılıp ketti degen. 6 adamning tamığı yaxşı qara. Bir vaq çay bilan nan, iki vaq optan tamaq beringlar. Aqşime mening uyimda yasun. Uqtingmi? Tamığı yatığınla bil. Nədin kəlginni, kimlər işgəlligi bilən karın bulmusun? O, xocayınlarca gediyib, çapınni yipincaqlap, tövəngi düşdi. Zəribə partlaşqı təyyar turğan bombidək çınqılıb erinin közüge tikilib qardı. 10 gün bazardiki uyunuzda turmaqçı mı? Nime? Rusul ökkidə qızardı. Onun yüzüdeki kızıllık, yiğitlik vaxtıdaki numusçallığından kalan yaldamaydı. Lekin bu yaldama palladı kılıp yinipla, saman otudak derhal üçtü de, on tümürdek karayıp ayalığı gökürdü. Nemi şehir peherken o, hotun küllüse öy buzular, er küllüse tüzüler digen anlamıgan mıdın? Öydün yok almasan bu pul nedin kilidu? Bilip durup bettam geplerini yeni ağzını alsına, Маңғашқа, көзіңді нері тұрғашқа бірні 10, 10-ні 100, 100-ні 1000 қылып атмен ғо. Сінің пешіңді намаз оқып, 20 нәтчі жіліні өткіздім. Башқылар еліп әткен тұрнығы қалмыды. Узың кейсәм родыпайды де, қысқы кейсәм кепіні тізідің ашмасты де, кеп қылсам валақ тәккенді де, кеп қылмысам ағызығы ішек тәпкенді де. Мана азырчу, кім мен? Русул бәг. Abroy, inavet, rahat, paragat, hoşamet digerlerinin hemmisini pul bilen setip aldım. Uşsam kanıtım, mansam mağdurum, sözlesem tılım bar. Mini bek kılgan mı, cim turguzmugan mı pul? Bilemsen, bir işki yıl boldi, pişanı terkömüdi, uçam çan tuzan körmüdi. Atamın diginini kılıp, keşkiç topuğu milensem, gızağı çalma arlaştırıp isem hoşal bulattın mı? Атам, ә десе, дейханның қаныты ер, дейханның жені ер, қыны ер, деп капшиду. Біз чалмыдек чайләнгілі төрелген мұя? Әқіл білен 50 ел яшаймен ке, чалмыдек дәсіліп, 100 ел яшашыны қалмаймен. Дейхан, идіқұт чалмыстек бір ерді тұрдыған қымыты ек нәрсімі дей? Яқ, мен бұныңдың тойдым. Мен чалма әмәсмен. Мән әқылның сүйі білән көкләйдіған қарғай. О, мотоциклдқы ұлтырып, кемірлік дәрвазының әйвәт білән көкіріп чықты да, шәһәр тәрәпкі қарап, ұшқандәк үріп кәпті. Зәриб ханның көкіріге пичақ санжылғандәк ағырды. Көзі қаранғылашды. Ері үшін хошаллық, Бәхет тойылған бұл сәпәрләріні виждан ақлық өтісі болып тұруатқан бұл пакіз аял үшін көяке айсыз чөл кетісі де қорқынышлық вә дәхшәтлік еді.